dünənləri sevincimin həddi olmadı. Buna görə ki, möhtərəm prezidentimiz bütün dediyi vədlərin hamısını yerinə getirdi. Xankəndində dünən separatçıların otaqlarını bir-bir gəzdi. Hələ hətta avuşkanı açdı dedi qoyanların o mundar havalar da çıxsın buradan. Həqiqətən də biz sevinmişik. Bugünə şükür, min şükür. Ona görə də şəhidlərimizə Allah rəhmət eləsin. Allah qazilərimizə canı sağ eləsin ki, o sevinci bizə yaşatdılar. Çox sevindi, çox şadı ki, bugünə çatmışıq. Şəhidlərimizə yenə də Allah rəhmət eləsin, qazilərə də can sağlığı. Gələcəyin uşaqları görəcəklər ki, bizim prezidentdən olmaz. Bir dənədir bizim prezident. Ondan başqa prezident lazımdır bizə. Ancaq bizim prezidenti İlham Əliyev prezidentdən ondan başqa prezident ola bilməz. Fəxr elədim, sevindim. Prezidentimizin qəhrəmanlığı, həqiqətən qəhrəmanlığı müharibə dövründə, bu son hadisələrdə erməni ordusunun ağ bayrağının tanklarının üstündə o kadrları görəndə çox hisslər keçirdim. Ağ bayraq qaldırıb necə Qarabağdan gedirdilər ermənisən. Hansı ki, həmişə deyirdilər ki, bizim Qarabağda ordumuz yoxdur. Ancaq bizim prezidentimiz Cənab İlham Əliyev sübut elədi ki, sizin ordunuz da var. Bu qaydada sizin orduqdan qovacaq, çıxardacaq. Çox belə xoşbəxtdim. Düzdür, mən Qarabağlı deyiləm. Başqa rayonlanam. Ancaq fəxr eləyirəm prezidentimlə. Bu cür Qarabağı 30 il deyəndə bir insanın ömrüdür. O Qarabağı orada yaşayan insanlara qaytarmaq böyük xoşbəxtçilikdir. Onu deyə bilərəm ki, bu tarixi gündür də. Bu tarixi gündə mən həməşə Azərbaycan xalqına can sağlığı arzulayıram. Bir də ki, bizim şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə can sağlığı. Olan səbəbinə bu günü yaşatdı bizi. Dünən sevindi, yox, prezidentin çıxışına baxdım, o binanın qabağında deydi hamısının, onların haqqında müraciətlər olunub, onlar qulağı asmayıb. Son nəticəsi də gəlib indi bizim təcrübəxanalarda çay içirlər. Biz onlara çay veririk, onlar vaxtilə təklif edirdi, gəlin burada çay içən, ya gəlin səfiri yasın bayrağınızı burada qaldırağın. İndi ola həmin söz deyən adamın hamısı gəldi buradadır. Haq yerin tutdu. Bu böyük bir işte gələcəyə qalmadı. O uşaqlar bir də ölməyəcəklər, şəhid olmayacaqlar, yaralanmayacaqlar, fikri kesirtməyəcəklər. Analarımız dərd çəkməyəcəklər ki, mənim oğlum oldu, gedəcək orada həlak olacaq. Niyə? Bitdi bu. Budur mənim təsiratım. Gələcək nəsillər bundan nümunə götürəcəklər. Mən belə başa düşürəm ki, bizim ədiblərimiz, yazıçılarımız, şairlərimiz hal-hazırda ki, bu son neçə ildə olan hadisələri tam ətraflı olaraq adiyyatı üzrə qəzetlərdə, kitablarda, jurnallarda işıqlandıracaqlar və bizim də gənc nəslimiz bundan ibrət dərsi götürəcək. Hal-hazırda da biz gənc nəslimizə güvənirik, gənc nəslimizlə fəxr edirik. Cənab Prezidentimiz də orada Azərbaycanın üç rəngli bayrağını dalğalandırdı və bir daha dünyaya sübut elədi ki, Azərbaycan xalqı qüdrətli xalqdır. Cənab Prezidentin həmişə dediyi bir söz yadıma düşür. Biz nəyi nə vaxt etmək lazım olduğunu gözəl bilirik. Yəqin vaxtı dünən idi ki, dünən olundu.